Ümumiyyətlə Azərbaycanda son günlər, bu xüsusilə son aylar ictimai-siyasi mövzularda debatların, müzakirələrin olması Azərbaycan cəmiyyəti üçün müsbət aldı. Çünki bir qayda olaraq Azərbaycan cəmiyyətində tamamilə fərqli istiqamətdə müzakirələrin biz şahidi olmuşuq. Amma indi getdikcə bunu göstərir ki, cəmiyyətdə bir siyasi fəallıq yaranmağa başlayıb. Təbii ki, burada amillərdən bir de ondan ibarətdir ki, sosial şəbəkələrin yaratdığı imkanlar da nəzərə alınmalıdır. Çünki əvvəllər insanlar belə bir müstəvi yox idi. Azərbaycanda televiziyalar faktiki olaraq bir tərəfli qaydada fəaliyyət göstərir. Amma sosial şəbəkələrin verdiyi bu imkanlar biraz da siyasi fəal insanların qarşısında sanki yeni bir müstəvi açıbdır və bu müstəvidən yararlanmağa çalışırlar. Debatları belə götürək, hələ ki Azərbaycan cəmiyyəti bu debatları tamamilə mahiyyətinə uyğun şəkildə dərk etmir. Mən bunu apardığımız monitorinqlərdən gəldiyim qənaət bundan ibarətdir. İnsanlar bu debatları hansısa ideyalar ətrafında, hansısa bir-biri ilə eyni rankda olan insanların müzakirəsi kimi görsəydi, daha faydalı ola bilərdi. Amma burada bu biraz, belə deyək, mahiyyətin dəyişir, daha çox sanki bir təftişçilik funksiyasını yerinə yetirir və bu, mənə elə gəlir ki, mənfi məsələdir. Müxalifətlə bağlı məsələyə gəldikdə isə, mən hesab edirəm ki, müxalifət daxili müzakirələrin geniş ictimaiyyət üçün açılması, ictimaiyyətin iştirakı ilə müzakirə edilməsi zərərlidir. Çünki Azərbaycan cəmiyyətinin xarakteri belədir ki, o demokratik vərdişləri hələ mənimsəməyib. Və o faktiki olaraq belə qənaətə gəlir ki, sanki müxalifət bir-biri ilə didişir, bir-biri ilə mübarizə aparır. Və bu nöqtəyə nəzərdən mənim qənaətim bundan ibarətdir ki, bu debatlar hələ ki müxalifətin lehinə işləmir.